Kanala abunə olmağı və bildirişləri açmağı unutma. Ala, de görüm nə qayırıq? Zombiləri mələdirik. Mən təzə seyirəmişəm, bax. Gördünüz zombin üstündən tullana bilən. Ala, adam var, xilas eləyək. Mən xilas eləyəm, bax, yiyirlər. Hani adam? Gidək xilas eləyək. Allah arada dondu məndə, ay bilək. Mənə də tutdular be, ay əmişdirlər, illə bunlar. Qaçırıq, qaçmırıq, nə varırıq? Allah, mən adamı gəldim xilas eləməyə, yandırdım prosto. Qalan da siz öldürün. Survivor died, haha, yazıq. Ebi yox, Rice'ın əskərlərini də öldürək. Niyə donuruq? Ala bu kimsə sarı geydim, mən deyə bilirəm o şeydi. Survivor'ı niyə öldürüb, siz xiyar yığını? Görsən üstündən tullana bilirəm. Uf, başından nə dəydi, uf. Uf, başını partlatdım, bak. Əlləsən. Ala bunun əlindəki nəsə dəmirdir, şaq gelir, oy bilər. Mak, bir sən neçə dənə medkitin var? Neçə? 18 dənə. Zombi niyə hücum eləmir bu xiyara? Başına vur xiyarın. Ma balta attı. Öldüm mən. Nətər bu niyə xiyar öl, niyə ölmür? 20 saniyə. Gözə qoy, yansın, qutarsan buralar. Ölmədi, inansan. Amma ki 20 saniyə. Bir dənə efidlə vurub qaçasın, da? Həbrəm. Bu nədir, yenə yıxıldın duran kimi? Gücün çatmaq, ayağa qalxmağa. O xiyarı öldürə bildin? Hə, yandırdım, öldü. Amma... Əsəbləşdirmək olur bunu. Amma silah... O bilə, nə pis elədə sən oyuncun? Sudur qası tut elə bil. Qəşək silahlar var bunların üstündə. Babaş. Ha. Airdrop da var imiş, şey getdidir. Bu yanın tayını öldürür, əsəbləşdirir. Valla mənə döşədin, burad. Ha. Ala bu niyə ölmür? Ölmədi. Oy bülə. Nə sürtüq adamsan, adam döysən. Adam deyilcə. Öldü. Mən öldü, yanmışam. Yanırdın da alaba, yox. 9 dolar çıxdı yazdı bilə. Metal dəmirlər çıxdı məndən ondan. 2 dollarlıq siliyə çıxdı yoxlaşdı. Nə pis elədin hə? Ölmüşmüş. Uzanırdı elə bildim öldü. Gəlin arxamca. Dincəlirmiş hə? Hələ də ölmədi. Ay dur süpürül, mən qaçıram burdan. Hara qaçırıq, hara doğru. Yürəyin hara istəyirsə olur. Amma qırıq göy silahı yaxşıdır, yoxsa təmir olunmuş yaşıl? Ala, baxır silaha. Çiçin də götür. Baxır silaha deyirəm sənə, ah, power'um var. Qırıq göy nə oynayıram indi, nəsə xoşuma gəlmir. Bura ya, bu kimdir? Millət bu kimdir ki belə, aa? Kim? Zombi ataq mənə yemirdi, mənə baxırdı. Mal mal, mən ona baxırdım. Deyirəm, böyle adamda nədir o? Maskalı zombi. Əvvəli başta əlzad edirdim. Təzə bir şey öyrəndim, zoram mən. Nə öyrəndim? Powerful attack. Gəl arxamca.
Harada o arxanca itirir ibiz. Ala deyir Azizi tap deyir. Bura bak bura. Ha işara koymuş onun geçti. Aziz. Burada böyük balta, lapatka var burada. Krisa var. Zombi başları var. Kayıp. Buna da alaşmavel ne inirəm? Erik, mərik falan filan. Mənə xə Mənə xəritədə yazır ki, Azizi tap. Aziz. Bu vulkandır, vulkan. Yapsal. Ha budur, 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 budur. Gəl Aziz. Aziz burdadır, gəlin yanıma. Sən Aziz sənə. Babaş. Burda mı? Bismillah deyir, eşitdiniz onu. Hamımız olmalıyıq burada. Hamımız burada yaxşı da bə. Bəs ona niyə şey eləmir? Nə bilim? Məncə bu deyə stulda oturan. Stulda oturan? Volkan da bu. Hə, burdadır, gəlin bura. Ala düz deyir, tapdı. Mal. Hə. What happened? Asamana baş verdi. Ala yolda bir dənə babaşla gələndə bir dənə adam tapdıq. Adamın kır şeydə evindən qırmızı tüstü çıxırdı da, drop tüstüsü. Xiyar bizə şey verdi. Alveriş, alış-veriş spiski verdi ki, ala bunu ala falan adama ver. Haram, haram, haram eşitdim. Haramlı, nıydı? Ha, haram elə bildim, haram. Deyir ki, nə qədər yeməyə bir şey tapmasınız yemirik, çünki o haram. Ha, deyir, vabşam, nəsə tap, ölməsən, zorsan. Babaş, bəs də orada yoğurtu sümürdü nəyə? Ala, nə olar ki, videoda yemək yemeyin də, bilət, sonra sizi kəs, onu da kəsməli olam da, sizə görə bilət. Hə, babaş, babaş, hansı yoğurt da, onu da nəyə çoğumuz? Nejni. Nejni, oh. Zəbas yoğurt da, yox, sümək lazım. Gəlin, hə. Bilə, harada bulacaq. Gəlin, ot yığaq. Yığaq, mən göbələ yığdım bəyək qalır, dedi. Aa, ala. Abdek, abdek, açılıb deyil, ayda ev. Polis maşınlarını açırıq da burada. Ay, üstümə kustular. Elə nətər kustularsa mənə də dəydi. Nəyə, polis maşınları da tapsa da qaçıq, hə? Polis maşını yox, polis furqonları. Ay, dağım da düşürlər. İndi ara gedirik. Ot yığmağa, təpiyə gəl. Tımı yığırıq. Amma bunlar niyə hücum eləməyə başladı? O, təbii. O, adam təbii metkid. Gəl çıx yuxarı. Bura təbii metkid otlarından. Adamı zombi edənlərdən yox. Bilmirəm day hansından, amma adı adi hörb da, hörb. Herbalist oxuyur. Trava yığın prosa, trafka. Aha, sevdim, sevdim. Çox maraqlı bir iş gördüm. Hantı qum. Bu izdə qum. Qunağına, qun, yekə gedə əylənək ondan biraz. Hə, o bizdən əylənər. Abi, bilə, səs eşitdiniz. Ədə, bir yemə də, bir dişləmə, Nə az gözlərə, bunların yanlarından qətlib keçir. Keçmə, qələt deyirsən, aç salır, dilindən deyirsən. Yaxşı gedən misiyanın arxasıca da, nağaraq. Ay, qum, qum var, biz həniz, köçümüz yoxdur, zəif idi, o xoqdundan döyüşməyə. Amma kəsələtər çıxdı yuxarı. Parkur. Mənim ağılma nədə olsaydı. Qanına qapanmır məndə bu Əsəbləşirəm axı. Söymə, məzbursan söyməyə. Səndə tullanır, məndə tullanmır. Sən loqsan, bunun nəsi? Ay, sağ. Burada missiya var da, gəl. Bir də Maksancan, sarı paltar bu dəyiş, o rəisin Burası vecimə döyüb paltar. Allah rəisin adamlarını oxuşsan səni öldürüb bilməyib. Gəlin Quadmestra dropları verək. Qıdi. Hala. 18 min verdi 3 dənə dropa. Droplar hardadır? Qadanalar, Ramay, Quadmaster. Amang, hardadır droplar?
Deyəsən məndə dropları yəqin yoxdur səndə. Yolda tut eləmiş də, yığıb qaz var, droba, ruj falan, nər falan var amma nə bilmə iş. O, skill as. Azarıq deyim. Ulduz ata bilərəm, herblərdən yaxşı istifadə edə bilərəm. Bu nədir? Shield Master, learn how to craft the shield and use it combat. Hə, nə deyirsiniz? Shield-dən gedək. Sumkamı genişləndirdim. Uf! Uf! Bilsiz nə qədər silah daşıya bilirəm? Nə qədər? 14 dənə. Məndə 14 dənə idi onsuz da. Yox, artırırsan yenə. Necə artırırsınız? Nə qədər pulum var? Necə artırırsınız? Skill-dir da, elə bil prakaç görürsən onun üçün. Hara girmə skill artırmaq üçün? İni vur, ini vur, orada skill-i var. Pardon skill-dir ha. Məndə də 14-dür, biləsən. Aa, mushroom, mushroom satmaq istəmirsən. Amma silahları necə artırım? Götürürsən artır. Yerdən götürürsən. Bilmiyorum bir şey. Burada var уровень выживаемости сила idi o. Aa, uydu, ne gedir o? En dördüncüsü de dördüncüsü en aklın. Ha, vso. Göre shop'ta ne indirim şeylerdi, bahadı, middi. Blueprint standard issue health. Mende var onun. Bir tane, bir tane. Ev yoxdur, mən bunu sənə satarım. Blueprint, nə etsə 700-ə satdım, az qəşək satdım. Çaşıb aldım. Nə aldın burad, sən canı? Nə? Mən blueprint, nə etsə şeyini, blueprintini. Zordur da, o yaxşı şeydir. Blueprintləri al həmişə. Varsa al blueprintləri. Nəyini edirəm ki ondan? Al o kağızlardan, yoldan yığdığımız kağızları prosto alırsan. Nəyinsə qəşən resepti olur o. Ha. Gəlin misiyanı şey eləyək, gəlin. Misiya kimdir buradan? Gözlə, dediniz blueprint nə işə yarayır? Hansıdır misiya? Burada. Götürdün ta, sən bizə lazım. Götürmədim, nax götürdüm, bax, gəl. Yuxarı çıxmalıyıq, buradan yuxarı çıxmalıyıq, gəlin. Asıl saxladım, heç nə olmadıq. Hamı gəlməli də. Bını vur da, bir dənə babaş, bını vur. Bilmiyorum, deyərdiniz, blueprint nə idi, nə işə yarayırdı? Blueberry? Blueprint. Blueprint reseptlərdir də, silahların reseptləridir. Hansısa resepti güclədir, hansınısa... Şey eləyir, qəşə şeydir, götür prosto. Götürdüm, haradasınız siz? Nə qədər pulum var? Gəl də, gəl, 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 gəl. Gəl, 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 bırak, gəl. Allah, drop da var, gəl, drop da götürə bilərdi, yəmən ax. Gəlin hamımız. Gəldim. Fın, axşam. That is my passion. Passion. Uy, qaldım, qorxdum alıb. Geri təpi vuraq. Aa, mağazin, mağazin, mağazinə girək sonra. Mağazanın deyil. Aa, blueprint. Ay, sabah bu zordur. Mən almışam. Şey, varlıqsa Florence etiş. Florence fetiş? Hala satmışam onu. Satıbsan. Niyə? Mən satmadım. Sattım bir şey. Avid koyun, valla... Bəd. Sərbəst məsləkə. Aa, şey qazandı. Qazandı. Sattı. Allah, məndə xəritədə işarə də göstərir təzdən. Mazda stəyə gedirik. Mazda stəyə gedirik. Mazda stəyə gedirik ki. Ay, gedirik nə? İkinci mərtəbəni istəyirik yəqin ki, ya da birinci mərtəbə.
Yep, ikinci mərtəbəymiş. Çatdım. Kimdir bu? Lena'dır bu. Hala bu deyir, bu yatırmış. Bizi yapaz olmuşuq. Ah, buradan deyir gir. Hala bunlar prosto yatır burada. Amma kardasın. Binada gəzir hiç. Ama burada demeyir gir. Mənzərəyə bax. Buradan hoppansam ne olur? Yoxa görək. Lena aşağıdadır. Okey. Ama hoppanmayın et vaxt, çok pis şeyler baş verirmiş. Aha, yaxşı. Ulduzladıq. Hala Lena'nı tapdım, gel. Yenə hoppandım. Ama zərfaz heç ne olmuyor, ölüb eləmirsin, qaytarır bura prosesi. Aa, bu qara dərli Rus. Ne? F'e basa, bunu vurun gəlin bura. Rusdur indi. Ne bileyim Rusdur. Basa saxla bunu. Valla Rus deysen aldadırlar sana, git polisaya dava aç. Vso, geldiniz, gəlin. Gəlin de bura. Niye hələ də beytiniz deyir? Niye hələ də beytiniz deyir? Bu mama söhbətinin şeydi bu adı, arxası sonu. Ayda. Nobi hati hati papi. Özüm moftaya əmələ gəldi ya bu. Hala 500 dollar verdi. Ah, çampion verdi. Silah yaxşılaşdırması bilet. Sağ olsun, sağ olsun. Prosta bas silahın izi yaxşılaşdırması. F6 da, любой silahın üstüne vursan F6. Siz şey bilirdiniz ki burada uvrok var, reski arxaya kaçış var, belə. Yox. Ha, var, bilirik. Prosto W əvəzinə sağa sola ya da arxaya sıxmaq lazımdır. Hə, orası aydındır. İndi dayan, gözləyin bizdə min... Gəlin. Gəlin, beylər, gəlin. Ama dikkat edin, söz sevmedim de yani. Eyvallahsan Murat. Öpürüm Murat. Gettik. 5 tane Murat. Dəmir sınandan sonra makro çubuğunu açtım. Ve ne çıxdı? Başı diyerdim. Məni koyup gedir sizi özü, xəbərim de olmadı. Hala siz məni koyduz gettik. Hala sen yıxıla bilirsin sen belə bir məsafədən. Belə məsafədən yıxılmaq olmur. Allah sən real həyatda bir pilləkənin əvəzində iki pilləkən tullananda yıxılırsan, sən nə danışırsan? Yox, mən real həyatda 2-cü mərtəbə tullananda yıxılmıram. O nə idi, o ilə özünə Mırta, yaxşı, zarafat bir yana. Spider-Man imiş sanki sən real həyatda, Burad. Aaa, başta nə bilmişdin? 2 dəqiqəli mənə şey attı. Amı kardasız, necə oldunuz? Ala adam xilas edirəm burada. Abılar qaçırlar üstümə agresiv. Qaçırlar üstünə, sən də şeylə də qorun. Sən burada nə qarırdın bayaq? Adam xilas edirdim. Hava olsun. Of, ağlasan. Burada bak, böyle bir tema var, bilirdin mi? Təpliysən şeylerin üstüne. Dəmirlerin üstüne. Hala yürü, hala. Dundur. Qoymayısın. Ne yaxşı dedim ha? Ama Kramila geldi. Süpürül. Vay bile. Ala, yaxşı da, növbə ilə dururlar, elə bil. Ölmədin ki orada, ha? Ala, yox. Ha, tuturlar. Qalxmır yuxarı, qalxmır. Arxında zombi var, görmürsən, ha? Sənin arxanda da var.
Batareka var da şey. Statoy var burada, götür. Statoy hanı. Kresloda. Yok da. Aa, buradan. Onda sen de başka yerdeydin. Heyf. Korku korku bu şıkaya çıktın ne şey. Arkanda biri var. Kofi xaladelnikdə. Dəstə Monika. Agressiv vur süpürün. Təpiklə. Təpiklə. Amma hələ də burdadır. Nə alırsa. Hala nə mag zombi ilə dalaşır, mən də yemək yeyirəm. Niyə çox zora götürmüsünüz ki bu? Sən gözlədik. Aerozol tapdım. O niyə öz-özünə SC-a girdi? Hey Siri. Fanarik neydi burada? T. Uş uş uş. Uş da et ha. Aha, yoldan paket tapdı. Nerede burada maraqlı iş ne yoktu? Ne işe çıxdı içinde? Ne işe çıxdı? Aha, hand golden. Ne gold? Shift 7 ha. Şey. Gəlin millət. Uy, bura nə suçdu lan. Ala dişlənmə də amma. Harda? Baxın prosto mənim arxamca yavaş-yavaş gedəndə. Sən yanda mən. Amma sürüşə bilirsiniz siz, kstati. Yox, onu şey eləməmişəm, açmamışam mən. Mən açmışam. Oh, partat, uçurtma. Mənasız şeydir. Qauz var millet burada 2 dənə. Oba, mən olsa təbiidən istifadə edirəm da. Nə, suyunu, narkot... Yox, qauz təkcə onun üçün deyil, axı qauz bir çox şeyə xeyirdir. Xalva tapdım, lol. Xalva tapdın. Xalva, xalva, xalva. Mən də hala içdim. Deməli siz tərbiyəsizsiniz. Dəyişət. Bax görsən xala dedin, indi arxam da düşüblər. Aa, qorxma, qoyaram düşsün. Təpiklə, təpiklə, bağa düşdüm. Sən tikan tapın, onlar tikanda elə rahat ölürlər ki, bir dənə italyan sana gizlər. Ala, burada biri də var, ala, o. Öldür onu da, abi qorxur deyəsən. Uy bülə, vurdum deyər, öldürmə məni. Aa, sən insan kimi dedi ki, wait. Axıra kimi zombiyə dönməyir. Mən nəfəy xayil yerdim, əli öldürəcək səni. Görsən, sənə deyirəm, bu bəyaqlarda birini gördüm, mənə əli girdi. Bəyaqlarda birini mənə əli girdi. Hə, daha əli elə ki, öldürmə, vurma. Hani deyir öldürmə, üstümə cumur mənə yemək üçün. Öldü, geçsin də sən. Sən qulaq asma, sən yarı zombin dediyin şeyə. Sən onu açmamısan, Murat. Bu nə siksik qızlardır zombi olan? Ama ben bunu niye sağaltdım? Mak karantinden sonra tərpənən her şeye seks edilmiştir, qınamayın. Var biraz. Hani sen yalvarırdı, beni öldürmek istedim. Bir anlık da yine çaşmıştı. Abi de tikan, getirin bura, getirin bura. Ala ne tikan, məzərəni sizden. Olur bu. Gel bura, gel bura. Öldürəcəm bunu, gözlə, mən öldürəcəm. Yeti, gel bura. Deyirəm, mən öldürəcəm, öldürəm. Bir dənə vurmaqla öldürür. Magazin var millət burada. Mən çırpıram onu. Millət, millət burada şey var. Resept. Gəlim. Burada bax, stolun üstündə. Tapdım. Öpüyoring, öpüyoring, öpüyoring. Just the Monica. Ana bu şey. Ala, burada da blueprint var. Ticaret, ticarət,
Ticaretçi. Ha. Ha, Ağdamlı. Haradasın? Ay, burada silah var. Blueprint aldın yine ha? Ha. Ama kulağınız gitmedi ki. Yox, yaxşısan. Allah axtar ne? Burada blueprintler falan olur birden. Tapdı da birini. Birini tapdıq. Adətən bir iki dənə olur. Çox olur. Cəmiyə baxaq. Cəmi də var. Allah listen attention. This is an action. Has about action. Action. Action, action, action. Azabat, action, action. Gəlin bu xiyarla danışaq. At the pearl, helmini pearl. Helmini pearl. Helmini pearl. Don't shoot the messenger. Don't shoot messenger. I'm just trying. Okay. So are we. Why said he protect us if we paid? It's an attention. This is an action. Millet, reis bizi burun yanına gönderdi ki nəsə elə. Məqsəd nədir? Valla bu oyunda belə deyir. Kimin yanına gedirsən hər bir yerə gün. Jesus Christ. You people are fucking monsters. Gör sən people deyil də. Bu oyunda sən people deyil. Gör nə deyirəm. Kimin yanına gedirsən hamı birinin yanına göndər başqa birinin. Axırda başa düşürsən ki ən başda deyiləsi məktubu həmin adam bir addım qabağa gedib yandaşına dönüb desəymiş. Yəni həmin Fırlanırıq bütün şəhəri, gah ora gedirik, buna bu sözü deyim. Yox, buna gəl, buna bu sözü al. Amma bir şey deyim, karantində o qədər fikir verməmişəm ki, saqqalma. Bığım o qədər uzanım ki, ucu yiyirəm bığımı, özümürüm. Zor da, nuş olsun. Axı ki teptimi hiss elədiyini hiss eləyirəm. Of, survival, survival! Survival rankım. Bomba düzeltmeyi verir mənə, imkan yaradır mənə. Mən də bəlkə onu düzeldim hə. Learn how to use. Mən də onu düzeltdim. Şo, düzeltdim. Mən bunu götürürəm. Deyir, ölü bədəndən də eləməyə bazı. Tiz nə iş, şu etə. Ete xuy. Yaxşı, yaxşı. Baba şey ne bileyim. Aa, elə bir şey görmüsən deyir ki, ölülər üstünə gəlməyir. Sən ölü bədən. Aa! Allah tərpənəmsən onda. Volhaq qoşursan, nə çit çit. Vıhı qoşursan, tərpənəmsən onda bilirəm. Bir də ki, mən bu oyunda tapança istəyirəm o qaz. Turba mı? Var da var. Mənə missiya verib ki, get filan adamın silahını tap. Sən onda gedək tap. Adı qaytarırsan da yəqin sırada. Yəqin ki alırsan da qaytarırsan. Ya, məncə onun məncə onun territoriyasını götürürsən tapandan sonra. Brat, o səy var idi. Gərək o səyi öldürüb, bax yanında idi da. Təpəsinə bir dənə şap qoyub götürə bilərdi əlindən. Hey! O bunun əlində qəşəng silah var. Gözü tikən yoxdur bu intellekt kəmanı. Tikən yoxdur, yox, amma burada bizə bir yer verib, ora deyə getməlisən. Gidəyirə, gidəyirə, sən zaman tez-tez gidəyirə. Ama bilsən biz niyə qarışıqdı? Çünki burada bəzi missiyalar şeydir. Bir-birinə girir. Əlavə missiyalar. Burada prison var. Siz prisona getmək. Deyir, go to prison. Nə arası burada? Missiyada əlavə. Qayığa minib arasa gedirik. Kudu bir, okey. Bu graminlanı öldürmək istəyirəm prosto. Oyla, aa, rəisim adamlar. Alıb mənim qoyub getdirsə yenə. Ala bu DLC-nin şeyiymiş, boş ver. DLC falan. DLC missiyasıdır. Nə olacaq ki, biz DLC missiyası olacaq? Əsas süzət xəttindən uzaq olacaq da bu. Nə olsun? O s**orna da olsun. Ay bilə, dalaşırsınız ki siz burada. Yo, biz dalaşmırıq. Mən dalaşıram burada. Qaç. Başa düşmürəm. Bax, brat, təsəvvürlə ki, sənin təpənə, çəkicdən gözün, bax, gözün soluna visok. Çırpılar. Nə qədər ölməyə bilərsən? Sən nə qədər ölməyə bilərsən? Yenə yandım. Aza, o sualı mənə... Uy bilə! Təpəmdən mənə də o sual. Bax, prost gəlim çəkici sən təpələsən. Allah gəl qaldır babaşı, maqı. Durasın əyəri. Durasın əyəri, xiyar. Oynar. Qəşəy oyunda mı
Bak onunla razıyam, onunla razıyam. Silahlar dəhşət güclüdür. Yox, oyun qəşəng oyundur. Millət, bir şey deyəməm, silahlarım çox güclüdür. Siz nə qarsız bilmirəm. Hey, sağ olun, 3 saniyə. 2. Hala, sən də ölürsən, hə. Burad, mən sizi bilmirəm. Mənim silahlarım çox güclüdür. Vuruşu 100-ə qədər var da, yəni mənə 100-120. Gücləndirirsən onda. Yəni də mənə verilən şeylər mırta verməyib ki, satmıram ki onları, gücləndirirəm onları. Millət mənə zombilər yemir. Ha ha. Zombiyə. Gör nə gündəyəm mən, bir dənə baxın mənə. Nə gündəsən? Heç nə. Həmişə ki. Amma sən silahları hardan tapırsan? Əsas odur. Mən. Mən tapıram. Tapıram. Murad, tapıram şey silahları. Gücləndirirəm. Ala sənə burada çiy silah verir. Sənə burada çiy mənasız poytuxda silah verir. Onu gözləsən qəşəng konfet düzəlsən o silahdan. Ha mən də onu bacarmıram. Məndə də zəif. Ala airdrop. Ala bax, ala bax silahın damage-inə baxın. Silahın damage-i qəşəng oldusa, girin orada çerçörlərdə. Çerçörlərdə bir siz nədir əsas şeylər? Hansısa bir silahı götürür base kimi, əsas kimi də. O silahı gücləndirir, məsələn, tok vurur, nə bilim, alov vurur silaha. Mən orada bir silah istəyirəm, bu oyun hələ də mənə silahı vermiyibdir. Bilirsən nə? Nə? Yo, Mansirovka. Var, mən götmüşdüm də, keçən bölümdə var idi. Var, istəyirəm onda, Half-Life. Elə onu əsas gücləndirəcəm. Zombilərindən rahat-rahat keçəm. Götürün bunu skili. Baxsəb nədər qalxdı yuxarı, bilmirəm. Çünki aşıq drop var yuxarıda və... Qaçıram dalınca. Ay bilə öldüm. Gördüm, öldüm, qaldırın mənim. Ay o tüpürdü mənim üstümə, eləmə onlar. Hə. Bax mən səni sırazu qaldırırım görsən. Hand drop. Allah xiyar ta yuxarıdaymış ya, gözlə. Mən bunlardan bir dənəsini öldürüm, qoy. Soram heç birisi mənə yeməyəcək. Allah bu kır şans üstündə deyə, onu öldürmək lazım. Amma zombinin başı qopubdur, yaşayır. Bax bu silah çəkicidir, güclü çəkicimdir mənim məsəl üçün. Amma mən niyə yanıram? Yanmıram ya da nə olub bilmirəm heç. Karantin ona görə yansan. Aa? Dropu götürmürük? Götürürük. Və bu heç nə yoxdur axı içində. Prosto yuxarıda bir dənə zombi var, qusur sənin başına. Birini götürüblər, də respect elədilər, birini götürdülər. Qusurlar bizə. Bax bunlardakı silahlar zəifdir, 25 vurur. Amma məndəki silahlara bax, məndəki əsas silahlarım gör neçə vurur. 133, 80, nə bilim 68, 66. Ala silah götür. Ay kişi, silah verir mənə, hansısa bir silah verir mənə. Hansısa bir silahı verir mənə. Mən o silahı götürürəm. İnventoridə məndə yuxarıda lap şeylər var, reseptlər var. Yazılıb sana, weapons, silahlar reseptləri. Qabaqlarında rəqəm yazılan o deməkdir ki, onu mən eləyə bilirəm. Mən dur, süpül. Və obşim, başınız çıxacaq, gəlin. Onu məncə çox şey eliflər, qəliz eliflər belə eləməklə, belə olmalıdır bu. Məncə. Mən bilmirəm. Yo, məncə... Çünki o qədər var ki, o imin, silahın gücləndirilməsini daha, belə deyim, başa düşülə bilər. Biləsi eliflər. Burada millət tutoriala siz də məni kimi baxmamış. Bir şey deyim, bax septemdə məsələdə mən bilməyəcəyimdi ki, burada silahı gücləndirmə olur. Məsələn. Ay kişi, bilsəm niyə? Çünki sən biz məsələn burada yola veririk də bəzi dialoqlar falan, oyunun momentlərini deyir, ay boş ver. Burada oyunda hamısını izah eləyir. Of, gör necə çıxdım sən yanına. Bir şey deyim, mən açığı deyim, onu bir daha sən deyəmişdin o vaxt yanındaydı.
prosto gücləndirməyə nəsə heyfim gəlir. Onu gücləndirəsəm dəyişəndə stalovlar yenə xarab olar. Ay kişi, skill götürürsən ki, sənin repairin daha çox getsin. Məsələn, mən burada bir silahdı 2 bölümdür mən onu işlədirəm, hələ məndə qırılmayıb, halbuki şey qalıb, 2 dənə repairi qalıb. 3-cü bölümdə qırılacaq da mı? Silahın durabilitlisin. Oyla. Biz niyə gülləliklər? Gülləmək? Gülləsi qutardı, öldür. Yandırdım xiyar. Gülləmək, tapancasını verim mənə. Mən, o brat mənimdir. Get götür bilet. Kim öldürsə, kim öldürsə onun da, gəlin pabratsik. Sıxə bilsə qəşək olardı. Mən yox edim heç. Vso, silah mənimdir. İndi bizə verməyəcək. Bu oyunda ilk adamam ki, silah götürdüm mən. Nətər ora çıxdın sən vapşəyə? Blə, 184 vurur e. Xarab olur o da. Yox, xarab olmur, güllə lazımdır prosta. Vermir, yox, vermir. Ağır xoşuma gələn bir şey. Demək ki, ondan da yenə vermir bizə. Yox, silah vermir bizə. Qəşək. Vermir. Uf, uf, uf. Burası sual. Gülləni necə düzəldirlər? O taplar əsas silah idi. Gör silahın blueprintin zadını vermir. Ax. Heç nə eləmək olmaz. Bax, silahı heç cür gücləndirmək olmur. Ala, nəyin gücləndirəsən də onu? Burası 16 güllə var, elə də çox sərf eləmir. Çünki bəxtiyar bizə həşdir damısın. Hə, sərf eləmir, ver mənə. Hə? Baxarıq da, brad. Hə. Özünü yaxşı apar verəcəm, şey, qulaq asın. Qulaq. Ərbədə işlər olduğunu verirəm sizə. Ala, gəl bura, haradasan? Geçə bir silah seçim, onu sən deməli, gücləndirim eməli. Necə yuxarı çıxım? Qaldıq evdə, Mak. Şo. A, qapı da açılmır, lol. Ala, çıx yuxarı ilə, dal boyab. Mən dedim, sən inandım. Dəliflər. Nə dedin, inandım? Bir silah öz dağınıza iki dəfə gücləndirmək olmuş ki. Yox, o baxır silaha. Məsələn, o sarı silah olanda 3 dəfə eləyirsən. Göydə 2 dəfə. Haa. Onu mən... Mən öldüm, mən öldüm durduq yerdə. Canın az idi, tikana tullandın özdə. Hep suzanlı sanki, ala gəl, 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 ay yetim, gəl. Hə, dayı, hara gedirik? Ala, burada adamın leşini qaldırdım. Deyəsən, bizim axtardığımız adamdır. Onu mən qaldırmışdım, leşini. Məşdubu da götürdüm. Bir dənəsi də var. Götürdüyün ki? Hə, məşdubu götürdüm. Pisiyo da onda, nə istəyir onda? Adın nə? Heç nə istəmir. Ala, burada qırmızı ev var. Gedək onu xilas edək. Qırmızı ev? Hə, də xilas olunmamış. Sən lootdan, hə. Alaş, gəl. Lütfən. Mənim ənsi bu oyunda, bax, bir dəvəmizə mənim adı verən bir şey varsa o qırmızı evlə. Ay, çox soru. Başlayın. Ədə bir çiç. Məyət. Dayı, bilmirəm buranı. Abi balta bir şey demişsə çox qayb şeydir. Balta dediyimiz çəkic. Rat, mən bir dəqiqə çıxmalıyam belə. AFK, AFK, yaxşı get. Söz tez. Açdı nə seyfon tək baş. Aa, nə var ki? Mənə bir dənə, aha. Ölü zombi tapın.
Rice'dan payment'ı götürməliyik, gedəkmi? Gedər, yeməm ya, ölü zombi var. Burada şey var. Viu. Scorpomuşun şeyi. Scorpomuş yox, polis də var qalaqda. Oba. Ya qorumanı açım, sağ qışı silah versin, məndə silah itə töyt. Məndə 14-ün 14-də var idi, oldu. Bax, bax, nə gəlirsən sütümə, nə gəlirsən? Gözlə, gözlə. Allah. Mən şey edeyim bir dənə sütüm. Oluuu! Qucağına düşdüm, orada işte. Birini yedi, yedi, yedi vsyo ta ki yedi, blə. Bir dənə sütü öldür də sən bu. Qaç. Təzə şey etmişdi, ooo. Alın, bunu indi şey edəcəm. Ah, ya. Qor mən, brat, davay. Ya, mən tam üzə... Yanında biri gəldi. Yanında. İmkan verin, bir dənə imkan verin, sizdən olun mən. Sio, mən da yeməyəcəklər. Kamuflaj. Necə? Mən kamuflajım, uğraş, mənə necə şey elədin sən? Aa, mən kamuflajım, ya mən üstümə gəlir. Get. Gəl, brat, gəl, bunu açana qədər özüm mənə dəydim ha. Tapança! Get götür. Tapança brat. 243 vurur. Ola, mən də götürə bilirəm. İkinci tapançanı keçək. Mavi nəfis var. Yazdım, gəldim. Qismət sənə. Həmişə olur, yazıq çıxır katana tapırıq. Çıxır tapıq, tapıq. Katana tapmamışıq hələ, amma... Burada yox da, başqa oyunda. Deməli, polis maşınlarını çoxdan açmaq lazımymış. Gəl edək, Rice'dan pul alaq, qaçaq. Alam. Uşağı əl çəkinə, bıraq, nə uşağı? Gəl. Onun nişan da almaq olur, yiyib. İşarə qoymuşam, gəl. İşarə, bən o şeyə. Buradan bu tərəfə, gəl. Nəyinə? Nəyətə? So, I think it's safe to say that Rice isn't the most popular person in town, huh? No, but he is the most famous. Ümid edirəm, bir dəfə öldürdüm. Güllə neçədə nə var? 16, 8 içində 8 zarf var. Aa, standart 16 verir deməli. Burası gülləni aradan aldıq, necə aldıq, o maraqlıdır. Mənəcə düzəltmək üçün şey çıxacaq. Bir də ki, bu polis maşınları da kimi də. Aa, bu arada hə, orada bir dənə missiya vardı, onu keçəndən sonra blueprint verir, güllə printi. Gəl adam öldürək, gəl. Bu halva nə işə girdi, mən bilmərəm. Rice'in uğraşlarını öldürürəm, gözdə. Ay bilə, survival'da öldü arada. Daha sizə qurtuluş yoxdur da, yəni sizə görə adam öldü. Mən nə tap... O söz. Bax, qəşək güclü çəkiz var burada, istəyirsən? Mən də çəkiz o idi. Ev göd. Nəyilə dəyişə bilir. Ay. Bəlkə şeylə dəyişə bilərəm. Çubuq. Gəl, burada qəşək silah var, gəl. Hanı çəkiz? O şeylə dəyişərəm. Nə gücdə dalayı? Gör, bunu götür, bunu. Va bunu. Ben onu xoşlamıram, ey. Allah, vuruşuna bak bir dənə sən. Gücləndirmişəm, ey onu.
3 militeris. O tapancanı bize niye verdi? Çünkü ben şey tüfengi tapmışam ona göre. Oyunun skripti işe düştü daha. Yep, tamam diye dedim hocam. Gel baba, işte Rice'ın yanına geldim, çıktım. Şeyde o şeyi vereceğim. Gel. Right here the blueprints. Excellent. You're a lot more dependable than most of these drunks. Rice is waiting for you. Maybe we can work together again sometime. God, I hope not. Aha. İndi hekayəyə görə rəis bizə danışımızı eləyəcək, amma təbii ki nəsə pox çıxacaq burada. Mən ürəyimə damır. Təbii ki deyəcək başqa bir yerə getsə onu da verəcək. Çaşdım ala dedim biz bunlardan döyüşmürük. Deyirəm də dav olacaq burada. Aha silah. Yes. Now it's time for you to give me what you promised. Two crates of Anderson. Davay antizimizi ver ha. I think not, tabii ki. It's nothing but blind obedience, Crane. A coward's submission to false hierarchies. Aha. You follow their rules as thoughtlessly as you follow mine, like a good little dog. Takdir edir bize. Your people need the antizin. Silah var halinə. Ama yox da dəhək zaten düz yerdə it olmuşum. Here. I will allow you this much. 5 tane. If you want more, I present you with an opportunity. The athlete, the Scorpions, Jade Aldemir. She's one of your number. Bring her to me. I have an arena where men fight for our amusement. I would have the Scorpion fight for us. I'm curious how long it will take for someone of her caliber to break. Aha, deyir Jade'i yatıq dalaşdıraq. No, no, forget it, I'm not doing it. I hear no true conviction in your voice, Crane. You have not yet made your choice, I can tell. Will you be a dog and save the dwellers of the towers? Or will you be a man and save the maidens? Aha şimdi bize seçim verdi. Ya get kızı getir ya da ki deyir. Hav hav. Hav hav. Bla ben istiyorum onu öldürüm gedim cındırı bilet. Mende de silah var. Eh tapancam var. Military rifle'm var. Ne tapanca brat. Rifle'm var. Ha da bayağı o kişiden götürdüm. Bir tane de tapancam var. Hansı kişiden? Ala tavırım var. Götürmüştün. Ala yox buna. Ay bilə qaranlıq deyə. Ha, deyir, bunların evində axı biz gecəyə bilməli idik. Daş pasportu biz əvvəllər gecəyirdik axı, niyə belə edirsən? Qovdular abi. Ən qısa, bax görək. Ala var burada. Gedək ən qısada save eləyək gələk. Ən qısa arada orada nəsə şeydir. Qabaqdakıdır yoxsa ha bura. Sonra çıxdım getdim. Sən. Göt korkusu yaman şey de brat. Prosta gidiyor orada satak save yatak save ile hiç çıkamam da yüce. Ay bile bir talpa zombi var kabakta. Taga ile bir meeting zat. Ben sattım eşya suyu. Ay bile ben de sevmiştim ki tapancayla şak şak gidecek deydi kimse. Hı. Allah zaten eşya suyu. Açısın. Değil. Hazır. Şok, kayf. Dayan. Daha keçidən ona gedək dropu da verək. Ara. Ama yox, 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 olmur, çatmırıq. Why I am this much? Allah bunda da bow var. Remarkable composite baseball nədir amma?
Özde 124 vurur. Ay bile 145. Bir dənə nədə nədə tapanca almışıq ki buna bulava. Ay yaşa deyirəm bu nə dəs. Ay belə buna bax minimum şeydir 186 tapanca. Pistol ammo. Al hamısını. Pistol ammo çox lazımdır bizə. Hanı pistol ammo? Hardadır o? Satışda. Ayda pulum qalmıyor üçə. Aha tapamadım axı. Hə pistol ammo. Özdə ucuz heç bir şey. Ala ucuz heç bir şey yoxdur brat. Sən bir dənə oradakı silahlara bax ax. Ərrovu bədirin özümüz düzəldə bilirdik. Hə, blueprintini almısansa, hə. Almamışam, ona görə bir dənəsini götürüm. 80, 90 dənə güllən var, ya. Gözlə baxın, məndə indi silah